Bugün iyunun 23-ü İsrail-İran müharibəsi davam edir və Fordodakı nüvə obyekti ilə bağlı ciddi bir xəbər var, dəyərli izləyicilər. Amerikanın həyata keçirdiyi hava zərbələrindən sonra İranın Fordo nüvə obyektində ciddi dağıntılar baş verib. Mənbələrin bildirdiyinə görə obyektin bir hissəsi tamamilə yararsız hala düşüb. Yerin dərin qatlarında yerləşən bölmələrdə də struktur zədələnmələr müşahidə olunub. Zərbələrin nüvə proqramına hansı dərəcədə təsir etdiyi hələlik dəqiq məlum olmasa da, hadisə regionda gərginliyi daha da artırıb. Zərbədən yaranmış dəliyin miqyasını dəqiq anlamaq üçün həmin görüntüləri sizə təqdim edirik, dəyərli izləyicilər. Daha bir xəbərimiz odur ki, MAGATE rəhbəri də bu barədə açıqlama verib. BMT-nin Nüvə Müşahidə Təşkilatının rəhbəri Rafael Grossi Amerikanın hücumlarından sonra İranın nüvə obyektlərinin vəziyyəti ilə bağlı açıqlama verib. Grossi təhlükə barədə xəbərdarlıq edib. Fordo sahəsində artıq kraterlər görünür. Bu, yerə nüfuz edən sursatların istifadə edildiyini göstərir. MAGATE-də daxil olmaqla heç kim Fordoda yeraltı zərəri tam qiymətləndirə bilməsə də bu çox ciddi zərər olacaq. Bunun səbəbi istifadə olunan partlayıcı yük və sentrifuqaların həddindən artıq vibrasiyaya həssas olmasıdır.